Nerede bu? Hil. Füzyon kabı, hil kabı. Deməli siz bunu yığırsınız, satırsınız ailəni dolandırmaq için. İstərdim ki Allah'ın izniyle, yani siz bu günləri işləməyəsiniz. Bax sizə nə lazımdır? Ərzaq ehtiyacım var. Başqa iş nə? Uşaq pampesinə. Uşaq pampesinə. Rahatlığa çatmağın yollarından biri məhəbbətdir. Məhəbbət kömək eləyir ki, hər bir çətinliyi ləzzətə çevrilsin. Əvvəla çətinliyə rahat dözürsən, sevgi ilə yaşayanda. İkincisi, dözməkdən də keçir sənin üçün. Çətinlik olmayanda deyirsən ki, Allah nəzərin üstündən çəkib. Bəziləri deyir ki, nədən başda Allah sevgisinə xeyli var da, deyib başda cəmaata yaxşılıq eləməkdən. Nədir bunun hikməti? Necə yəni? Allaha aşiqliyi niyə görə zikirdə, duada yox deyir ki, daxmada axtar, daxmada yaşayanlara kömək eləməkdə axtar. Niyə görə? Ona görə ki, bax, sadə mexanizm deyib sizə. Allahla insan arasında hicab nədir? Egodda mən. Belə deyil. Nə qədər mən qalındırsa Allahdan uzaqsan. Sən ki, başqasına yaxşılıq edirsən, mən yoxdur axı burada. Başqası var. Başqası da, yəni qeyri mən. Məndən qeyrisi. Sən ona yaxşılıq edirsən, bu mən divarı laxlayır. Görürsünüz? Laxlayır, laxlayır, laxlayır. İrfanın yoluna görə deyirlər ki, get cəmaatın içinə. Çünki cəmaata xidmət o mən divarını laxladır, irfan hasıl olur. Çünki hicab çəkilir, başlayırsan Allahı görməyə. Ona görə qəribədir. Xidmətdə Allahla görüş var. İnsanlara xidmətdə, insanlara yaxşılıqda. Boş o kişilərin halına ki, dərdin olanda yadıva birinci o gəlir. Belə adamlar çox olsa cəmiyyətdə yaxşı. Özləri gedir, axtarır, araşdırır, gözləmir ki, kimsə gəlib ona ağız asacaq. Birdən qulağı eşitdi ki, filan kəsin evi yoxdur, məsələn. Birdən qulağı eşitdi ki, filan kəs xəstədir. Özü gedə sorağına, axtara, ömrü belə-belə şeylərə sərf eləyəsən, cəmaata sevgi artdıqca Allah eşqi artır. Mexanizmin dedim necə? Başqalarına xidmət elədikcə mən hissi insanda zəifləyir. Bu mən hissi başımıza da bəlalar qalmayıb açmaya, hələ ondan imtina eləmək istəmirik. Çalış egoya zidd olan işlər gör. Ego var, mənəmçiliyi və zidd olan işlər. Əl-Əl-Əsəlamın ən gözəl sözlərindən biridir. Dualarındadır bu, çox demişəm bunu sizə. Buyurur ki, ləm yəkun li havlun fəntəqələ bihi ən məsiyyətik. Buyurur ki, mən ki günah gəlib qabağıma çıxır, qulaq asın buna, sözün gözəlliyinə baxın. Deyir,